Tabirek de tebrik edirəm. Sağ ol. O günlərin xoşbaxt olsun mənim balalarım. Sağ ol. Əmrah, xoşbaxt olasan bana. Oğullu qızlı olasan. Sağ ol. Valla hamın canı sağ olasın. Sağ ol. Axşamınız xeyir olsun. Murad babanı gözü aydın olsun, nə də sevlənir. Dəstə xalanın gözü aydın olsun, böyüklərimizin hamısını gözü aydınlıq verirəm. Canım qardaşım, təbrik edirəm. Xeyrin görəsən. Xeyirli evlad olsun sizə, inşallah. Sizə bol-bol sevgi arzulayıram. Canlarım mənim, Əmrah babam. Sənə həyatda, yeni həyatda gözəl addımlar addımlamağı arzulayıram. Xoşbəxt olun canım mənim. Sağ ol, sağ ol. Xoşbəxt olasın. Sağ ol. Siz də həmişə belə gözəl günlərdə iştirak edəyəsiniz. Meydan sizin müzik ansambli. Buyurun. Salamdır, bizleri çalalandır, seni gel ve salamdır. Var halamı yavrum.
günlerimi.